bugün Müsəlman Şərqinin ilk operasının müəllifi, mədəniyyətimizin beşiyi hesab edilən Şuşanın Azərbaycan və dünya musiqisinə bağışladığı dahi bəstəkar Üzeyir Hacıbəylinin vəfatından 72 il ötür. O, Leyli və Məcnun, Şeyx Sənan və digər operaları, o cümlədən Sevgili Canan, Sənsiz kimi musiqi əsərlərlə adını musiqi tarixinə həkk etdirib. O olmasın, bu olsun. Aşın Malalan komediyaları, Köroğlu, Əsli və Kərəm operaları, məqalə, feliyeton, eləcə də satirik miniatürlər və daha nələr nələr. Musiqimizin siması olan Üzeyir Hacıbəyovun çox şaxəli yaradıcılıq nümunələri. Əsərləri əslində onun nə qədər böyük sənətkar olduğu haqda çox söz deyir. Üzeyir Bey'in yarattığı eserler tekçə Azərbaycan için deyir. Böyle bakanda Azərbaycanın kenarlarda, Azərbaycan hüdudlarından kenara çıkıp hele bir cəli ol aşılmalarını dizi. Bu doğrudan da Azərbaycan hüdudlarından kenara çıkmış bir eserdir. Ondan başka deyirdim ki, Azərbaycanda ve bizim deyirdim ki, böyle resmi tedbirlerde geçirilen elə bir deyirdim ki, mesela tedbir olmur ki, orada Üzeyir Bey'in musiqisi olmasın. Elə götürür, elə Köroğlu operasının uvertürası. Her yerde, her zaman seslenen musiqidir.